Mən burada heç nə, bax o qoyun otarıram, bu əkin əkirəm, yəni devletin iqtisadiyyatına kömək edirəm. Diplomlu çoban, bəli, diplomlu çoban. 10.000 manat bir dəfə Əhəd Abiyevə pul vermişdim. Cərimə 1000 manat, 10.000 manat pul vermişdim. Mən kəndə icra nümayəndəsi qoyasıydı. Təzdənlə də dedi, yox, 7.000 də üstünə qoy, 7.000, 17.000 elə. Mən də dedim, qardaş, istəmirəm, 10.000-imi də qaytar ver, qoy çıxın cəhənnəm olmayayım bizə gəl. Qaytardım bir təri pulumu da aldım, çıxdım gəldim. Yəni pulumu verdi, haqq ədalət verdi. Yox, verdi, mənim pulumu verdi, gələk adam kişi kimi danışa, mənim pulumu verdi. Yəni belədir, indi icra nümayəndəliyi, icra nümayəndəliyi, Xaşbulaq kənd icra nümayəndəliyi, qardaş, qanunu hərraşdadır. 6 aydan bir satılır, 6 aydan bir, 15 min verirsən, bir dənə şuağı gətirirlər, baləcə, kəndin kəs soveti, kəndin icra nümayəndəsi, qardaş, axsaqqal deməkdir, kəndin axsaqqal deməkdir. Bir dənə baləcə şuağın əlinə çəntəni verirlər, 15 minini alırlar, göndərirlər, get. 6 ay tamam oldu, qaytarlar, peçat alırlar, indi satırlar o birisinə. İndi bəlkə icra nümayəndəliyi 2020-dən bəri, karantin devrindən bəri, satılmayıbsa 15 dəfə satılıb. O arendadadır. Bax, kim bunu reklam edin. İcra nümayəndəliyinin reklamı satışdadır. Kim istəyir, kimə peçat istəyir, kimin uşağı evdə peçat deyən ağlayırsa, dədəsi gətirir, 15 min verir, peçatı qoyurlar cibinə, getdi. Bu oldu icra nümayəndəsi. 6 aydan sonra əlindən alırlar, indi ofisinə verirlər. Hə? İndi başqa da ağlayan uşaqlar var. Yəni belə ilginc bir vəziyyət. Dünənə kimi bax o barıdan bəriyi sürülərə satırdılar. Deyirdilər ki, Bəylər müəllimgilin yeridir. Bəylər gilin adından istifadə edirdilər. Bax oradan bəri kəndin heyvanı çaydan bəri çıxa bilməzdi. Orada əkin sahəsi yaratmışıq. 1000 manat mana cərimə yazıblar. 1000 manat Bağırov Ruziyə cərimə yazıblar. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.